Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Bugün bütün Azərbaycan bayrağa bürünüb. Çünki hamı tarixi qələbəmizi qeyd edir. İşğaldan azad olunmuş ərazilərimizdə milli bayrağımız dalğalandıqca qürurumuz ucalardan ucalara qalxır. Azad olunan hər qarış ərazimiz üçün sevindik, gözyaşı tökdük, ürəyimiz coşdu. Amma Şuşanın işğaldan azad olunması sevinci bir ayrı duyğuydu. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Nəhayət ki, həsrətində olduğumuz müjdə verildi. İllərdir duymaq, eşitmək istədiyimiz o xoş xəbər gəldi və bütün Azərbaycanı, bütün azərbaycanlıları sevincə, qürura qərq etdi. Həmin gün Şuşalıların ürəyi az qalırdı yerindən qopsun. İnanırsınız ki, Şuşanın azadlığı xəbərini işləyəndə mən sanki köpək uşağa döndüm. Bəlkə də ömrümdə bir dəfə idi ki, iki dəfə idi ki, mən bu dönkürtdən uşaq kimi ağlayırdım. Sevincləri idi, sevincdən ağlayırdım. Mən balaca qızım var, yaxınlaşıq, ata niyə ağlayırsan? Deyirəm ki, bəs Şuşa azad olub. Bə deyirəm, ona niyə ağlayırsan? Şuşa azad olub. Deyirəm, elə ona görə ağlayıram ki, Şuşa azad olub. Bax, bizim ruhumuz azad olub, bizim cismimiz azad olub. Bizim bütün taleyimiz azad olunubdur. Ondan sonra mən götürdüm, anama zəng elədim. Mənə dedi, xəndə hadisə baş verib, hövlan ki, ağlayırsan. Dedim, bəs Şuşa azad olunub. O Şuşa azad olunub deyəndə anam cavab verə bilmədi. Anam da orada ağladı. Amma Şuşalı günlərim lenta kimi gözüm onu keçməyə başladı. Mən o hissləri heç bir hisslərindən müqayisə edə bilmərəm. Çünki qeyri-adi hisslər idi. Bəlkə deyirəm, bunu əsərlərdə, mən bir yazıcı olsaydım əsərimdə, şair olsaydım şeirlərimdə, bəstəkar olsaydım musiqimdə bunları canlandıra bilərdim. Və mən inanıram ki, bəlkə bu şedevr olardı. O hisslər inandıram ki, bəlkə də bizim ömrümüzü, bu 28 yarım ömrümüzü yeri qaytardı bizi. Mənim 27 yaşıma qaytardı məni. Mən buna görə Ali Başkomandana minnətdaram, ordumuza minnətdaram, bütün əsgərlərimizi hamısına minnətdaram və hesab edirəm ki, Azərbaycan şanlı, gözəl bir tarix səhifə yazdı. Həm hərbi sahədə, həm siyasi sahədə, həm də ki, Azərbaycan tarixinin gözəl səhifəsini açdılar. Sənə heyran, odlar yurdum, Azərbaycan. Şuşanın azad olunması gününü çox sevinclə qarşıladıq. Sevincimizin həddi hüdudu yox idi. Şəhidlərimizin qanı yerdə qalmadı, çox sevindik. Aləm həmin günü şəhidlər xiyabanına çıxdı. Orada şəhidlərimizin ruhu qarşısında. Gözünüz aydın olsun şəhidlərimiz. Qanınız yerdə qalmadı. O hissi mən deyə bilmirəm bir ki, hansı həyəcanı keçirdim. Təbii ki, sevindik, coşquluyduq. İnan ki, o televizorun qabağında, o prezidentin çıxışını işləndə özüm bir yerimdə qurudum. O sevincimi mən təkrar eləyə bilmirəm. Qulaqlarımı inana bilmirdim ki, həqiqətən də Şuşalıdır. Yəni, o dərəcədə mən həyəcanlı idim. Dostlar, yavaşlar, hamısı məni təbrik elədi, gözü aydınlığı verdi. İki-üç gün mənə həyəcanlı idim, özüm də olmadı. İnanırsın, yəni o qədər həyəcanlı idim. Şuşanın dağları başı dumanlı, qırmızı koftalı, yaşıl tumanlı. Şuşa orta və gənc nəsil üçün üzünə həsrət qaldığımız bir cənnət diyarımız idi. Axı biz Şuşanı heç görmədik, havasını heç udmadıq. Şuşa bizim üçün xəyal, əfsanəyə çevrilmişdi. Amma Şuşa Şuşalıların yuxusunun daimi qonağı idi. Orada keçirdikləri ömrün, illərin ən xoş xatirələri idi. Mən Şuşada doğulmuşam, Şuşada ruhum formalaşıb. Mən Şuşada
cennette yaşamışam. Şuşa sözün həqiqi mənasında cennetidir. Həm coğrafi nöqteyi nəzərdən, həm təbiəti, həm insanları. Mən qeyri-adi insanların içərisində böyümüşəm. Mən mədəniyyətin beşiğində böyümüşəm. Mən musiqinin beşiğində böyümüşəm. Mən Zaqafqaziyanın konservatoriyasında böyümüşəm. Gecə gündüz arayıb olmadı rahat sensiz. Gecə gündüz arayıb olmadı rahat sensiz. Şuanın bütün küçələri, bütün bulaqları, bütün inanırsınız daşlar mən yadımdadır. Gözümü qabana canlandırıram. Daşlarım yanındadır. O kadar qəribsəmişəm ki uşaqlığım için. O kadar darıxmışam ki. İnanırsınız, hərdən təsəvvür edirəm. Birdən otururum, dəni xəyallara dalıram. O Şuşanın mehin, Şuşanın ətirləri, güllər, çiçəklərin ətirlərini duymağa çalışıram. Bir, bəzən qismət olur, bəzən mənə müəssər olur ki, onları duya bilirəm. Uşaqlıq illərimizdə həmişə atamız bizi hər həftənin 6 bazar günü aparırdı İsa bulağına, Səkili bulağına. Bizi bütün bulaqları gəzdirirdi, bizə xoş günlər yaşadırdı. Biz 8 uşaq olmuşuq. Bizim xoş günlərimiz çox olur Şuşamızda. Gözəl muzeylərimiz, gözəl məscidlərimiz. Şuşanın gözəl yerində yaşamışam. Cıdır düzünün ətəyində yaşamışam. Bütün o uşaqlığım, cavanlığım hamısı o Cıdır düzündə, o meşələrdə, Daşalt çayının kənarında, Xəlfəl çayının kənarında. Bütün cavanlığım, uşaqlığım orada keçir. Cıdır düzündə torpaq almışdıq. Orada özümüzə ev tikdirirdik. Bizim həyətimizdə təbii körpə çiyələklər, xarı bülbül, kək otu. İnanırsınız, həyətə girəndə kək otunun iyindən insan bihoş olurdu. Çoban yastıqlarının iyindən insanın bilmirdin. Oradakı çiçəklərin rəngi, rəngarəng o çiçəkləri mən heç bir yerdə görməmişəm. Şuşa azad olunub, bizim uşaqlığımız da qayıdıb, gəncliyimiz də qayıdıb, şu günlərimiz də inşallah qayıdacaq. Və bizim paralarımıza dediyimiz o gözəl sözlər var ki, siz bilirsiniz biz hansı şəhərdənik, harada böyümüşük, hansı gözəl mənzərələri görmüşük, hansı gözəl bulaqlarda sular içmişik. İndi Allah qoysa aparıb uşaqlarımızı göstərəcək. Yəni uşaqlıq xatirələrimizi bir anlığa onlara yaşadacaq. Turistlər, qonaqlar Şuşadan doymayıb gedəndə, orada yaşayanlara belə gözəl yurtların olduğuna görə həsəd aparar, qibdə edərdilər. Çünki onların bəxtinə bəxtəvərlik, Şuşalı olmaq yazılmışdı. Şəxsiyyətlər yetişdirən Şuşanın bütün cəmaatı özünə məxsus xarakteri ilə seçilir. Oranın hər bir sakini qonaqpərvər, istiqanlı olmağı ilə yanaşı, həm də zəhmətkeş və çalışqandır. Mən Şuşada mərkəzləşmiş kitabxana sistemində bibliograf işləyirdim. Ona yoldaşımın çörəxanası var. Orada çörəxanada işləyirdi yoldaşım. Qışda, deməli, bizdə su çətin tapılır da, qış olanda sular donur. Mənim yoldaşım o vaxtı, bu müharibə vaxtında Şuşanın qarını yığırdı təmiz yerlərdən, onu əridib çörək pişirirdi. Qurdumuza çörək paylayırdı, çörək pişirirdi, verirdi. İndi hal-hazırda o 4 aydır rəhmətə gedibdi. Sizin çox arzusuydu, vətənə gəlsin, vətənə əzrətdi. Texniki 5-ə məktəb var idi. Orada mebeldən, dülgərlikdən dərs deyirdim, peşə məktəbində, ustaydım. 85-ci ildən sənət işlədirəm. O dövrdən bu günlərə kimi ara verməmişəm sənət uyardasa bir 27-28 il eləyir də, çox elə 30 il eləyir. Sənət işlədirəm, şəbəkə sənəti. Şuşada bizim işimizdən vardı, böyük kərvansalarda işimiz var idi, şəbək işi var idi. Bir məhlə meçidində bizim şəbək işimiz var idi. Abidələrdə bizim şəbək işimiz var idi. Var idi, bir neçə yerlərdə bizim işimiz vardı. Mən Şuşada Xalq Deputatı İcraiyyə Komitəsinin sədr müavini olmuşam. Eyni zamanda ermənilərin hücumuna məruz qalan dövrdə Şuşada Dağıntı Komitəsinin sədri olmuşam. Ermənilər tərəfindən Şuşa atılan mərmilər nəticəsində dağılmış bütün evlər, bütün həyətlər, bütün maddi mədəni abidələrimiz hamısı gözümün qarşısındadır. Ay, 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 ay
1980-ci illərin sonlarında erməni təxribatları ilə başlayan və get-gedə qızışan müharibə alovu Şuşanı da bürüdü. Şuşalılar silaha sarılıb Qarabağın açarı, qapısı hesab edilən Şuşanı müdafiə qalxdılar. Şuşa şəhərində müharibə insanların Təchizatsız olması öz işini görürdü. Könüllülərin, sakinlərin, mərd oğulların var gücü ilə döyüşməsinə baxmayaraq, şəhəri qorumaq get-gedə mümkünsüz olurdu. 1992-ci il may ayının 8-də Bakıdan 373 kilometr aralıda yerləşən Şuşa şəhəri ermənilər tərəfindən işğal olundu. Mən 92-ci il aprel ayının 20-sində ağır yaralanmışam Şuşada. O aprel ayının 21-də məni mərkəzi Müdafiə Naziri Mərkəzi Hospitalına yerləşdirirlər. Mən Şuşanın may ayın 8-də Şuşan işğalı vaxtı Şuşada ola bilməmişəm. Tam əmin idim ki, Şuşa işğal oluna bilməz. May ayının 8-i mənim bu şəhid olan qardaşımın yoldaşı, üzr istəyirəm, hamilə idi. Onu gətirmişdik, o uşaq dünyaya, Yevlaqda dünyaya gəldi. Həmin müddətdə biz Yevlaqdaydıq. Bir də gördük, atamdır, yoldaşımdır, yezinəm şünasidir. Yoldaşım hafizdir, hamısı Oqtaydı, qardaşım Oqtaydı, hamısı döyüşdə idilər. Onlar gəldilər. Amma biz elə gözümüz axtardı ki, mənim görən qardaşım təvəkkülü hardadır. Dedilər, bəs biz çıxdıq, amma onlar döyüşə-döyüşə çıxıblar, hamısı döyüşə-döyüşə çıxıblar. Deməli, təvəkkül yaralanıb, onu gətiriblər Bakıda hərbi hospitala. Orada 7 gün qaldı, 7 gündən sonra dünyasını dəyişdi. Bakıda Şəhidlər Xiyabanında dəfn olundu. Şuşanın işğalı zamanı 195 nəfər həlak olub, 165 nəfər yaralandı. İşğal nəticəsində 22 minə yaxın insan məcburi köçkün düşüb. 92-ci ilin may 8-də Şuşadan çıxanam. Ondan sonra gəldik, yığışdıq Bakıya. Odur, budur, 28 il yarımda burada yaşayırıq. Vətənsiz, Şuşasız. Qaşqın, köçkün. Bizim üçün ən ağır söz baxı o idi. Çox şükür o sözün yükünün altından qutardıq. Onun özü böyük şeydir. Şuşa ah olub, yandırıb yaxdı onları. Şuşa həsrəti ilə keçdi ömür. Allah heç kim vətənsiz eləməsin. Heç kim mənə vətənsizliyə arzulamıram. Özdə hara bir Şuşa kimi vətən. Heç kim Allah vətənsizliyə qismət eləməsin. Ağır dərddir. Yenə deyirəm, mən elə bir şey, siz məni təsəvvür edin də, mən 4 gündür yaşayıram, 4 gündür nəfəs alıram. O 28 ili yaşayışa, mən yaşayış edirəm. Nə hərdən gəldi, nə tərk etdi. Məsələn, mənim bir o qədər çox yaşım yoxdur.
Ama tanış bilir, dostlar bakanda deyir, sənə 80 yaş veririk. Bak bu 28 il bizim ömrümüzü gözetti. Valla uşaqsız keçen günlerimizde çok çetinlikler oldu. Uşaqsız keçen günlerimiz mənim əlimdən atam aldı, anam aldı. Cavan 34 yaşında kardeşim aldı, şehit kardeşimden başka. Çok çetin oldu bizim için. Çok ağır günler geçirdik onlara göre. Şu anın hayalıyla 28 il yarım təqvim nöqteyi nəzərindədir. Mənim şu anın şuşasızlığım belki daxilimdə mənim əsrlərdir, mən şuşadan kənardayam. Öz yaşım qədər kənardayam. İnsanı, yaşadan insanın ruhudur. İşğal olunan dövrdən sonra, yəni torpağın azadlığının qovuşacağımıza qədər olan dövrdə bizim ruhumuz bədənimizdən ayrı olub. Sadəcə biz mövcud olmuşuq. Çox ağır keçib. Nə vaxt şuşa azad olunacaq, o haqqda məlumatımız yox idi. Və çox sevinirəm ki, çox sevinirəm ki, biz bugün artıq o keçirdiyimiz, şuşasız keçirdiyimiz o həsrətə son qoyulub. Çox ağır hisslər keçirmiş. İnsanın mənəvi istirabının ölçüsü yoxdur. Şuşadan bax, Şuşadan gələnlər Şuşanın torpağıdır. Şuşanın torpağıdır. Orada bunu Göhər ağa məscidinin qabağından götürmüşdü. İndi mən də arzu edirəm. Şuşaya qayıdanda mən də bunu deyəndə səfim Göhər ağa məscidinin qabağına. İllərin acı həsrəti, yurt yanğısı sanki heç bitməyəcək kimi gəlirdi. Amma bitdi. Həsrət sona yetdi. Torpaqlarımız düşməndən azad olundu. Ali Baş Komandanın göstərişi ilə şücaətli ordumuzun qəhrəmanlığı nəticəsində torpaqlarımız düşmən tapdağından azad olundu. Və bununla biz qalib gəldiyimizi bütün dünyaya elan etdik. Sübut etdik ki, Qarabağ Azərbaycandır. Ali Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Ali Başkomanda, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. İndi şükür bugünə torpaqlarımız alındı. Tezliklə qayıdarıq öz torpağımıza, buna görə dövlətimizə minnətdarıq. Orduma, əsgərlərimə minnətdaram, şəhidlərimə minnətdaram. Şuşanın simvollarından biri İsa bulağıdır. Allah'a şükür ki, İsa bulağımız da azaddır. Allah'ın bu günə şükür ki, bu yuxularımızda gördüyümüz, xəyallarımızda canlandığımız Şuşamız artıq reallıqdır. Bugün möhtərəm Ali Baş Komandanın rəhbəri altında müzəffər ordumuz bu tarixi nailiyyəti bizə yaşatdı, bu gözəl anları bizə yaşatdı. Şuşamız bizdədir, ruhumuz qovuşur cismimizə və bizim cismimiz də inşallah yaxınlıqda da Şuşaya qovuşarıq. Prezident, xalq, ordu birliyinin hesabına bu iş başa gəldi. Bu ancaq bunların hesabına başa gəldi. Bu birliyin hesabına bu mənfur düşmənə qalib gəldi. Və mən həmişə arzulayanım ki, Allah Azərbaycana, Azərbaycan xalqına bu birliyi həmişə qismət eləsin. Hələ bizim qabaqda görüləsi çox işlərimiz var. Bizim ora qayıtmağımız var. Bizə birlik lazımdır. Azərbaycan xalqına bundan sonra birlik daha çox lazımdır. Allah o birliyi bizim əlimizdən almasın. Bu millətin gözü aydın olsun. Çox şükür xalqımıza, ordumuza, dövlətimizə ki, bizim belə bir xalqımız var. Mən çox sevinirəm ki, Azərbaycanlıyam. Mən bununla fəxr eləyirəm, dövlətimlə fəxr eləyirəm, millətimlə fəxr eləyirəm. Mən görəndə ki, o işğaldan azad olunan torpaq Şuşanın günü bizim cəmaatımız küçələrə tökülmüşdü. Bakılı olmaqla asılı olmayaraq. Başqa rayonlardan asılı olmayanlar, onlar hamısı özünü Şuşalı kimi, Qarabağlı kimi aparırdılar. Onlar nə tər sevinirdilərsə, mən oturub televizorun qabağında ağlayırdım, deyirdim, şükür Allahım, bizim xalqımız nə gözəl xalqdır, bizim millətimiz nə gözəl millətdir ki, bizim belə bir millətimiz var, birliyimiz var. Bizim prezidentimizə də dayaq oldular, kömək oldular ki, yəni onlar bu dövlətdə birləşdilər, Şuşamızı azad elədilər. Şuşanın azadlıq xəbərini alan hər bir Şuşalının ürəyində ümidlər, arzular göyərməyə başladı. Amma ağla gələn ilk bu sual oldu. Şuşaya gedəndə ən birinci nə edəcəm? Amma inşallah Şuşaya gedəndə mənim ən böyük arzım babamın, nənəm və qardaşımın, böyük qardaşımın qəbrini ziyarət eləməkdir. Onlar
Şuşanın girəcəyində, Şuşada iki qəbirsanlıq var idi. Mirzə Həsən qəbirsanlığı, cız üzündə olan qəbirsanlıq. Mirzə Həsən qəbirsanlığının girəcəyindədir. Mən onları yad eləyəcəm. Şuşa şəhərində çoxlu tarixi görməli yerlər var, küçələrimiz var. O küçələr ki, mənim uşaqlığım orada keçib. O yerlər ki, daim yuxularımda canlandırmışam, yuxularımda görmüşəm. Mən o yerlərin hamısını bir-bir gəzməliyəm. Yəni, arzularım çox Şuşa ilə bağlı. Ata evin bərpa eləmək, hansı ki biz orada böyümüşük, hansı ki orada məktəbə getmişik, institutda qəbul olmuşuq, orada qardaşımın toyu olub, ilk dəfə əmi olmuşam orada, əmi olmuşam. Orada xoş günlərimiz çox olub. Bilirsiniz, sadalamadan qutarmaz. O qədər orada xoş günlərimiz var idi. Həmin o evi bərpa eləmək lazımdır. Böyük xəyallarımız Şuşaya gedib o torpağa qovuşmaq. Dizimizi yerə qoyubdur Şuşanın torpağı, daşının torpağını öpmək. Vallahi qismət eləsin Şuşaya qayıdanda. İlk ayaq bastığım yer Gövhər Ağa məscidi olacaq. Orada ikini kəs namaz qıla bilsəyəm, bu mənim üçün böyük bir xoşbəxtçilik olur. Şeyh Şəhərlərimizin yanında mən də oluydum. Şeyh Şəhərlərimizin mən oluydum. Var yanında mən oluydum. Mən gedəndə birinci bizim yəqin ki, şəhidlər xiyabanımız var. Orada salındı o vaxtı. İşğal olanda hamısı qaldılar orada da torpaqlar. Şəhidlərimiz, onları ziyarətə gedəcəyik, evlərimizi gedib görəcəyik. Orada düşmən tapdağı altında keçmişdə qalmış əzizlərimizin qəbirlərini ziyarət eləyəcəyik. Çox arzularımız var. Arzularımız, bilmirəm, tükənməzdir. Oğlumun arzusu odur ki, gedək mama qurbanlar kəsək torpağımızda. Mənim birinci arzumdur. Gedən kimi orada biz, şəhidlərimizin ruhu şad olsun, ehsanlar verək şəhidlərimizin ruhuna. Ürəyimiz istəyən kimi öz vətənimizdə, torpağımızda, yurdumuzda dolanaq, yaşayaq. Şuşalılar həm də Şuşanı öz əlləri ilə yenidən qurmaq istəyirlər. Mənim ən böyük arzum Şuşa şəhəri uğrunda gedən döyüşdə şəhid olmuş insanların ruhunun qarşısında baş əymək birincisi və həmin şəxslərin Şuşada abidəsini uzatmaq, hamısının adını həkk etmək. Şuşa tək Şuşalıların deyil, Şuşa bütün Azərbaycanın, bütün dünya Azərbaycanlılarındır. Şuşa Azərbaycanın simvoludur. Şuşa Azərbaycanın qeyrət, mədəniyyət və namus simvoludur. Bugün Azərbaycan simvolunu şərəflə azad edir. Və o həmin o simvolu yenidən yaratmaq, yenidən inkişaf etdirmək, həmin simvolu inkişaf etdirmək bizim mənəvi borcumuzdur. 17 məscid var Şuşada. Məscidlərin əksəriyyəti hamısı pis günlərdir, pis vəziyyətlərdir, bərbat vəziyyətlərdir. Onların bərpasında iştirak eləməkdir. Yuxarı Gövhər Ağa məscididir, aşağı Gövhər Ağa məscididir, Saatlı məscididir. Mənim balalarımın ən böyük arzumdur odur ki, gedib bərpada iştirak eləyək. O abidələri quraq, yaradaq, Şuşanı heç olmasa, nə qədər Allah verən ömür var, Şuşa üçün nəsə eləyə bilər? Ən böyük arzumdur deyə qabudur. Şuşa mənim nəfəsimdir. Mən nəfəsi qala bilmərim. Şuşa köçəcəyəm aləmlə, uşaqlarımla bir yerdə. Təbii ki, Şuşanı biz quracaq, abidələrimizi bərpa eləyəcəyik. Şuşanı Ali Başkomandan dediyi kimi yenidən nəfəs verəcək Şuşaya. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa dirçələcək, Şuşa yenidən konservatoriya olacaq. Şuşa yenidən Azərbaycan ədəbiyyatına, tarixinə, musiqisinə daha şəxslər yerəcək. Şuşa qayıdıbsa, Şuşa qurulmalıdır. Şuşanın qurulmağında iştirak eləməliyəm mən. Mənim tövbəm olmalıdır. Mənim Şuşada zəhmətim olmalıdır. İndən sonra mənim izim qalmalıdır Şuşada. Mənim izim, mənim Şuşada gəzmə ayaq izinə ölçülmür. Mənim əməllərimlə ölçülür. Biz Şuşanı yaratmalıyıq. Biz Şuşalılar keçmişdən, atalarımızdan, babalarımızdan irsən ötürülmüş mənəvi ruhumuzu babalarımıza və nəvələrimizə ötürməliyik.
Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.